Bugün Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucovun növbəti dəfə apellyasiya məhkəməsində prosesi təxirə salınıb. Hakim prosesin 5-ci dəfə təxirə salınmasını proporsiya şöbəsinin əməkdaşının məhkəməyə gəlməməsi ilə izah edib. Əziz Orucov məhkəmə proseslərinin bu qədər uzadılmasını şəxsinə və Kanal 13-ə qarşı qərəz kimi qiymətləndirib. Artıq 5-ci dəfə Bakı apellyasiya məhkəməsində Nəsimi rayon məhkəməsinin qərarından verdiyim iş üzrə məhkəmə prosesi keçirildi və 9 dəfə mən azadlıqda olduğumda tərzində məhkəmə prosesi keçirilibdi ümumiyyətlə. 4 dəfə məhkəmə prosesi keçirildikdən sonra Nəsimi rayon məhkəməsi qərarı təmin edəməmişdi. 5-ci dəfə apellyasiya məhkəməsi keçirilir və bu günləri yenidən təxirə salındı məhkəmə qərarı. Səbəb kimi keçən səfərdə ilə eyni söhbət olmuşdu. Prosesiya xidmətinin əməkdaşı gəlmir. Yəni, məhkəmə qərarı o səbəbdən gecikir ki, hakim özü də bildirmişdi ki, mütləq şəkildə onun gəlməsi təmin edilsin. Adam gəlməmişdi, indi yenə deyir gəlməsi təmin edilsin. Gəlməsinin təmin edilməsindən bağlı yenə də məsələlərin hamısı qaranlıq olaraq qalır. İnsan gəlmir və iştirak eləmir. Sizcə nəyə görə məhkəmələr belə uzanır? Yəni, düşünürsünüz, bu qərəzli şəkildə olunur, icra nümayəndəsinin gəlməməsi, məhkəmələrin təxirə salınması. Yəni, icra nümayəndəsinə cəmi bir saatlıq vaxt lazımdır ki, gəlsin, iştirak eləsin. Bəli, əslində, mənə qarşı açılmış olan cinayət işi lap əvvəlindən qərəzli bir şəkildə, sifarişli bir şəkildə həyata keçirilmiş olan işdir. Çünki hər hansısa bir təqsir olmadan açılmış olan və heç bir halda əsaslandırılmayan məhkəmə ittihamı əsasında mənə həbs müddətini mən bir il bu səbəbdən yatmışam, şərt məhkumluğunda yenə mənim bu səbəbdəndir və indi də bunların gəlməməsi yenə də hələ bu prosesin davam elədiyini göstərir, hələ də bu proseslə bağlı. Sadəcə olaraq məsələnin məğzində dayanan mənim gördüyümdə nə gəlir dayanır? Məhkəmə prosesinin uzadılması. Əgər məhkəmə prosesi uzadılmasa, məhkəmə həmən qərar verdikdə mən Avropa məhkəməsinə müraciət etmə imkanım yaranır. Yerli məhkəmələrdə, yerli instansiyalarda bu proses bitdikdən sonra mən Avropa Amma bundan prosesi uzadırlar, bundan sonra Ali Məhkəmə gəlsin, Ali Məhkəmədən müddət baxılması, bir il zaman qalır artıq mənim şərti məhkumluğunun götürülməsinə. Qalan bir il zaman ərzində, əgər Ali Məhkəməyə də müraciət edib, Ali Məhkəmə bir daha o işin yerinə gəlirsə, avtomatik olaraq müddət bitmiş olur. Yəni, bunlar buna çalışır, mən də çalışıram ki, öz haqqın olan, hüququm olan, Allah Təalanın yaradan bəndəsinə vermiş olduğu azadlıq hüququnu mən istəyirəm. Dövlətin konstitusiya ilə vətəndaşına vermiş olduğu hüququnu mən istəyirəm. Amma bunlar şərti məhkumluğu götürməməklə, mənə ümumi vətəndaş pasportunu verməməklə, bütün hüquqlarını vətəndaşlarla məşğullar hələ də davam edirlər. Ancaq və ancaq mənim gördüyüm o ki, bunlar sifariş gözləyirlər. Baxın, mənim sifarişim verilmişdi Prezident Administrasiyası tərəfindən Əli Həsənov Administrasiyası şöbədə. Hal-hazırda o yoxdur da, yəni sizcə indi kimdir? Amma sistem olaraq problemi mən onların sistemləri yenə dəyişdirir. Bax, bu işləyən sistemlərin nəticəsində insanlara əziyyət çəkir. Əgər insanlar məhkəmələrə son ümid yeri olaraq baxdıqları məhkəmələrə ki, haqları pozlanda müraciət edə bilərlər. Müraciət elədiyi məhkəmələrdən heç bir nəticə əldə edə bilmirlərsə, deməli, bu ölkədə başqa heç nədən danışmaq olmaz. İnsanların bütün hallarda hüquqları pozulur. İnsanların hüquqlarını hər zaman müdafiə eləmsiniz. Hal-hazırda öz hüququnuzu necə müdafiə eləyə bilirsiniz? Biz hər zaman hüquqi müstəvidə mübarizəmizi aparmışıq. İstər insanların problemlərinin ictimailəşdirilməsi olsun, istər hər hansısa digər formada olan məsələlərə hüquqi formada biz yanaşmışıq ki, çünki biz demokratik bir ölkədə yaşadığımızı zənn edirik. Demokratik ölkədə demokratik dəyərlər Azərbaycanda faktiki olaraq barmaqların sayı qədər ola biləcək media qurumlarından kənara çıxmır. Yəni, bu çox məhduddur sözün açığı. Biz demokratik yerləri başqa hansı formada ölkədə təzahür elədiyini görə bilirik. Mən hər zaman çalışmışam, rəhbərlik elədiyimiz kanal vasitəsilə öz sözümüzü deməyə çalışmışıq.
insanların, Azərbaycan xalqının sözünü deməyə çalışmışıq ki, insanların pozulan haqları müdafiə olunsun və biz onların müdafiəçi qismində illərdir öz əməyimizi sərf eləmişik. Öz hüquqlarımla bağlı da mən hər zaman mübarizə aparmışam. Çünki əgər mən öz hüquqlarımla bağlı mübarizə apara bilməyib geri çəkilərəmsə, cəmiyyətin, vətəndaşların, xalqımın hüquqlarımla bağlı hansı söz deməyə mənim mənəvi haqqım olarmı? Olmaz. Mən bu günləri gəlirəm, məhkəmələrdə bu formada proseslərlə üzləşirəm. Əslində mənə yaradılmış olan bu çətinliklər elə kanal, məhz kanal 13 ilə bağlı, kanal 13-ün fəaliyyətindən bağlı. Kanal 13 əgər demokratik dəyərləri üstün tutursa, demokratik prinsipləri əsas götürərək də insanların haqlarının pozulmaması üçün mübarizə aparırsa, deməli onun rəhbərliyini əzmək, məhv eləmək bütün hallarda təzyiq təsir altında saxlamaq lazımdır. Görsənən budur. Növbəti məhkəmə prosesi fevral ayının 11-i saat 11-ə təyin edilib.